Mikroyosunlar qlobal aclığa son qoymaq və planeti xilas etmək üçün gizli silah ola bilərmi? Ticarət məqsədi ilə yetişdirilən mikroyosunlar qida çatışmazlığı ilə mübarizə aparmaq üçün həyati, vacib qida maddələrini təmin edir. Bundan əlavə, ənənəvi kənd təsərrüfatına əlverişli alternativ təqdim edir. Üstəlik, bu məhsulun yetişdirilməsində pestisidlərə və əkin sahələrinə ehtiyac yoxdur. Mikroyosunlar həmçinin karbon emissiyalarını və çirkab sularını azaltmağa da kömək olur. Nutrition Journal dərc olunmuş məqalədə Avstraliyalı tədqiqatçılar bildirib ki, mikroyosunlarla qidalanma bəşəriyyətin bir çox problemlərinin həlli ola bilər. Mikroyosunlar lipidlər, karbohidratlar, sülallar, vitaminlər və minerallar kimi əsas qida maddələri ilə zəngindir. Omega-3 yağ turşuları, pəhriz lifi və ya zülallar kimi xüsusi qida ehtiyaclarını ödəyəcək komponentlərə malik olan mikroyosunlar tərkiblərinə görə fərqlənir.